2020 yılı sentyabrında sen kapanmadan benim evim yandı. Laçın'ın icra başı Abil Nəzərli, Tofiq Mirzəyev, Laçın'ın deputatı Mahir Abbası. Onlar bana deyir, bizim sənə veriləsi heç bir şeyimiz yoxdur. Kanalımıza müraciət edən Laçın rayonundan köçkün düşmüş hal-hazırda Ağcabədi rayonunda məskunlaşmış Murad Kərimov deyir ki, o 2004-cü ildə dövlət tərəfindən salınmış olan qəsəbədə ona 2 otaqlı ev verilib və 2020-ci il sentyabr ayının 1-də evi qısa qapanmadan yanıb. Şikayətçi evinin yanması ilə bağlı Laçın rayon icra hakimiyyətinin başçısına və deputatına müraciət etsə də heç bir nəticəsi olmayıb. Şikayətçi ona 4200 manat ziyan dəydiyini deyir və ona dəymiş ziyanın dövlət tərəfindən ödənilməsini ölkə başçısı İlham Əliyevdən xahiş edir. Kanal 10 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıb. Daha ətraflı video sujetdə. Laçın obalarında yaşayırım. Mən 2004-cü ildə qatı qəsəbə salıb, ev tikilib. Həmin evimdə 2004-2020-ci sentyabr ayı kimi evisində yaşamışam. 2020-ci ilə sentyabrda mənim evim yanıb. Qısa qapanmadan yanıb. İki otaqlı evim yanıb. Onunla bağlı bütün rayonlara, kuratora, Ağalı Əhmədov, Laçın'ın icra başı Ağıl Nəzərli, Tofiq Mirzəyev, Laçın'ın deputatı Mahir Abbası və mənə dəymiş ziyanı müraciət eləmişəm ki, onu ödəyim 4200 manat. Onlar mənə deyir, bizim sənə verməsi heç bir şeyimiz yoxdur. Özüm vəziyyətim sənəkindən çox ağırdır. Çox ağırdır. Onunla bağlı bütün fövqəli hallara, bütün orqanlara müraciət eləmişəm, ona da baxan olmayıb. Heydər Əliyev fonduna müraciət eləmişəm, Mehir Baxanına müraciət eləmişəm, Cənab Prezidentə müraciət eləmişəm. Onların mənim müraciətimi cavabı göndərilər fövqəli hallara. Fövqəli hallar baxmır. Yerli icra nümayəndəmizə müraciət eləmişəm. Deyir, bizlik deyir, heç bir yerdən, heç bir orqanlardan baxan yoxdur. Xahiş edirəm. Sizdən və Cənab Prezidentdən və Mehriban xanımdan mənə dəymiş bu 4300 manat ziyanı mənim saatda hal-hazırda anam, qardaş, bacı verdiyi müddətdə mənim uşağımı yatışır. Mənə ev verir, verir mənə. Amma daşat boşa. İçində mənim ailə uşağım yatma, mənim itirim yoxdur. Mən anam verib, bacım verib, qardaşım verib. Onlar verdiyi müddətdə hər saat hal-hazırda yaşayır. Xahiş edirəm, bununla bağlı mal köməkdarı Cənab Prezidentimiz mənə köməkdarlıq eləsin və sizdən artıq tərzdə xahiş edirəm ki, mənə köməkdarlıq eləsin, mənə dəyək ziyan 4300 manat pul ödəmişsin.